Neft Azərbaycan iqtisadiyyatının, eləcə dünya iqtisadiyyatının şah damarıdır. Bu şah damarın sağlamlığı birbaşa iqtisadiyyatın sağlamlığı deməkdir. Azərbaycanda ölkə daxilində iri miqyaslı neft layihələri nə qədər uğurludursa, ölkə xaricində də bir o qədər uğurludur. Və elə bu mövzuda Sokar Türkiyə İmal və Neft Kimya İşbirliyinin rəhbəri və Petkimin baş direktoru Anar Məmmədovla söhbətləşəcəyik. Anar müəllim, xoş gördük. Gördük. Anar müəllim, Star Neft Emalı Zavodu 2018-ci ilin oktyabrında fəaliyyətə başladığı zaman son 15 ildə Orta Şərq və Afrika, Orta Asiyada belə texnoloji innovasiyalara sahib müasir bir neft emalı zavodu olmadığı deyilirdi. Star digərlərindən fərqləndirən xüsusiyyətləri və texniki imkanların nələr olduğunu deyə bilərsinizmi? Təbii ki, həqiqətən Star Aralıq dənizi regionunda və ümumiyyətlə Avropada inşa edilən ən yeni neft emalı zavodudur. Və çox aparıcı, rəqəmsəl infrastrukturaya sahib. Texniki nöqtəyə nəzərdən Star'ın bir neçə xüsusiyyəti var. Birincisi, neft emal dərinliyi. Bizim sektorumuzda bu Nelson indeksinə ölçülür və Star üçün bu rəqəm 9.2-dir. Bu da çox yüksək bir göstəricidir. Və nəticədə, indi də mən ikinci xüsusiyyətə gəlirəm, bizdə şəffaf məhsulların nisbəti çox yüksəkdir. 90%-a yaxındır. Neftin keyfiyyətinə görə bu dəyişə bilər, amma ümumiyyətlə 88-91% arasındadır. Yəni, bizdə dəyəri aşağı olan qara neft məhsulları, mazut kimi, bitum kimi, qudron kimi heç istisal olunmur və istisalatımızın 90% dəyəri yüksək olan şəffaf neft məhsullarıdır. Nafta kimi, dizel yanacağı kimi, reformat kimi. Bizim başqa bir xüsusiyyətimiz də bizdə mövcud olan əməliyyat əsnəkliyidir. Bunun da faydasını bir ən çox keçən il və bu il davam edən COVID pandemiya dövründə gördük. Bilirsiniz, neft məhsullara tələbat azaldığı üçün dünyada bir neçə neft emal zavodu istehsalat həcmini azaltmaq məcburiyyətində qaldılar və də tamamilə dayanmaq məcburiyyətində qaldılar. Star bir gündə olsa fəaliyyətini dayandırmadı. Məsələ, keçən il yaz aylarında mülki aviasiya uçuşların sayısı ciddi şəkildə azaldığı üçün dünyada TR yanacağına da tələbat çox azaldı. Türkiyədə, dünyada da haradasa sıfıra yaxın oldu. Bu da neft emal zavodları üçün böyük bir problemdir. Ona görə ki, xam nefti emal edərkən istər-istəməz TR yanacağı istisal olunur və onu da satmağa yer olmayanda zavodlar dayanmaq məcburiyyətində qaldılar. Star üçün isə bu bir problem olmadı. Ona görə ki, bizdə mövcud olan əməliyyat çevikliyi nəticəsində biz istehsal etdiyimiz TR yanacağının 100%-ni dizelə çevirdə bildik. Dizel yanacaqda da Türkiyə bazarında çatışmazlıq var. Star zavodu fəaliyyətə başlayandan sonra da belə dizel yanacaqda Türkiyə idxalata bağlıdır. Ona görə nə istehsalatda, nə də satış tərəfində biz keçən il və bu il pandemiya gətirdiyi bütün bir çətinliklərə rəğmən heç bir problem yaşamadıq. Və istehsalat nöqtəyi nəzərdə mən söylə bilərəm ki, biz keçən ili gözləntilərin üstündə də bağladıq. Və son olaraq bizim bir xüsusiyyətimiz də ondan ibarətdir ki, biz bizdə mövcud olan istehsalat proseslərin hamısını onlayn, real vaxt rejimində izləyə bilirik və qeydə ala bilirik. Və nəticədə bizdə çox böyük bir məlumat bazası yaranır və bu bazanı da biz incələyərək, rəqəmsəl yöntəmlərlə təhlilin edərək, gələcəkdə istehsalata bağlı qərarları daha düz, daha dəqiq şəkildə verməyə qabiliyyətini qazanırıq. Və bütün bu amillər hər bir neft emal zavodunda mövcud deyil. Anar müəllim, rəqəmsal məsələsinə gəldiniz elə son olaraq. Hal-hazırda Star rəqəmsal texnologiyaların fərqində üstün mövqəyə sahibdir. Bu istehsala ətraf mühitə və qazancınıza necə təsir edəcək? Rəqəmsal texnologiyalara biz böyük önəm veririk və çox geniş şəkildə onları istifadə edirik və bu texnologiyaların faydalarını da biz Star zavodun fəaliyyətinin ilk günlərindən görməyə başladıq. Məsələn, keçən il Star layihə göstəricilərinə görə biz həm TR yanacağında, həm də dizel yanacağında istehsalatına 10% artış təmin etdik. Təbii qaz istehlakında isə tam tərsinə 6% azalma gördük. Ətraf mühitə təsirə gəldiyimizdə, keçən il bizdə karbon dioksid qazın emisiyonlarında
180 bin ton azalma, texniki su istehlakında isə 406 bin ton qənaət əldə edildi. Və rəqəmsal texnologiyaların dəstəyi ilə həyata keçirilən bu optimizasiya layihələri nəticəsində biz STAR üçün 35 milyon dollar səviyyəsində keçən il əlavə dəyər yaratdıq. STAR-ın rəqəmsal texnologiyalarını çox geniş şəkildə istifadə edilməsi artıq dünyada da tanınmışdır. Və bu ilin mart ayında Davos'da keçirilən Dünya İqtisadi Forum tərəfindən Global Lighthouse Network, yəni gələcək zavodların liqasına seçilən yeni 15 şirkətlərin adları açıqlandı və Türkiyədən seçilən tək bir şirkət STAR zavodu oldu. Və bugün bu 69 ən aparıcı rəqəmsal şirkətdən ibarət olan şəbəkədə ham neft emal sektorunu təmsil edən tək bir zavod STAR-dır. Maraqlısı olan odur ki, keçən il yenə də Türkiyədən seçilən tək bir şirkət Sokar'ın İzmir'də yerləşən Petkim Neftkim əzavodu oldu. Və bugün bu şəbəkədə iki təmsilciyə sahib olan tək, dünyada tək neft şirkəti Sokar'dır. Bununla da biz fəxr edirik. Rəqəmsal texnologiyaların geniş şəkildə tətbiq edilməsinin iş itkisi olduğu hesab edilir əslində. STAR nümunəsində bu barədə nə deyə bilərsiniz? Bəli, bəli. Belə bir fikir, belə bir təsirat var cəmiyyətdə, mən ondan tam razı deyiləm. Rəqəmsal texnologiyalar bəzi iş yerlərini lazımsız şəkilə gətirə bilir, bu düzdür. Amma yenə, eyni zamanda bu texnologiyalar yeni iş yerləri də açır. Məsəl üçün, bizim keçmiş illərdə biz kiber təhlükəsizlik şöbəmizi çox ciddi şəkildə böyütdük və gücləndirdik. Bunun da səbəbi bizim məhz bu rəqəmsal texnologiyalardan istifadə etməmiz və bizim bütün istehsalat proseslərimizi onlayn rejimdə həyata keçirməmizdir. Başqa tərəfdən isə hər bir işi, hər bir işçini robotla əvəz etmək mümkün də deyil. Təbii ki. STAR zavodunda biz sadəcə standart, rutin, təkrar olunan işlər üçün robotlardan istifadə edirik və onların çox böyük faydasını da gördük. Amma o demək deyil ki, robotlar bizim işçilərimizin iş yerini aldılar. Tam tərsinə, bizim işçilərimizə onlar kömək edirlər, işlərini yüngülləşdirirlər və zamanlarını daha effektiv şəkildə xərcləməyinə imkan yaradırlar. Və STAR zavodu başlanğıcdan bəri iş gücü nöqtəyi nəzərdən çox optimal bir zavod. 10 milyon ton istehsal gücünə sahib olan bir zavodda bugün 1000 nəfər işləyir. Bu da çox böyük bir rəqəm deyil. Bizim rəqiblərlə müqayisə etsəniz, bizi regionda ya da ümumiyyətlə dünyada, siz görərsiniz ki, bizim zavodumuz çox optimal bir zavoddur. Yəni, burada iş gücün azalmasına potensial çox yüksək deyil. Ona görə biz bu yeni texnologiyaları işçilərimiz üçün bir təhdid kimi görmürük. Tam tərsinə, bir onların böyüməsinə görə inkişaf etmək üçün bir fürsət kimi görürük. Orta statistik Azərbaycanlının yəni ağlına gələn suallardan da biri, bəlkə birincisi budur ki, Sokar niyə Bakıda deyil, məhz İzmirdə belə müasir bir zavod inşa etdi? Yəni, əslində, davam olaraq bu sualı vermək olar ki, Azərbaycan niyə neft əvəzinə başqa ölkələrdən gələn xam maldan istifadə edir? Bu sualları geniş bir auditoriya üçün necə cavablandırmaq olar? Bu suallar bizə tez-tez verilir və birinci sualınıza cavab olaraq mən söylə bilərəm ki, Sokar'ın Azərbaycanda da sərmayə fəaliyyəti dayanmadan devam edir və son illərdə Azərbaycanda Sokar tərəfindən inşa edilib bir neçə böyük müasir zavod işə başladı. Sokar Polimer kimi, Sokar Karbamit kimi. Heydər Əliyevin adını daşıyan Neftəmal zavodunda bugün bilirsiniz çox böyük, çox geniş modernizasiya proqramı həyata keçirilir və bu proqram tamamlanan sonra mən əminəm ki, Heydər Əliyev zavodu STAR-dan heç geridə qalmayacaq texnoloji nöqtəyə nəzərdə. Amma bir reallıq da var, reallıq da ondan ibarətdir ki, Azərbaycanın bugün ikinci belə böyük neftəmal zavoduna ehtiyacı yoxdur. Bizim iç bazarımız çox böyük deyil, cəmi 10 milyon əhalimiz var. Dünya bazarlarından da dəniz yollarına çıxmışımız yoxdur. Amma Türkiyə baxdığımızda, birinci, bu bizim üçün qardaş bir ölkədir. Biz burada fəaliyyətimiz üçün heç bir siyasi ya da iqtisadi bir risk görmürük. Çox böyük iç bazara sahib olan bir ölkədir. 80 milyon əhalisi var.
çok tez büyüyen iqtisadiyyata sahip olan bir ülkedir. İzmir ise hem Türkiye'nin hem de Aralık Denizi'nin en büyük limanlarından biridir. Ona göre Sokar tarafından Star kimi zavodu Türkiye'de ve məhz İzmir'de inşa edilmesi bence çok məntiqlidir. Hamle sualınıza geldiğinizde burada biraz texniki meselelere toxunmaq lazımdır. Star'ın layihasında EMA için nəzərə tutulan neftler orta ağır ve kükürdü yüksel olan neft kategoriyasına aiddir. Bu neftlerin de kıymeti bazarda nispeten aşağı olur. Azerbaycan nefti ise siz bildiğiniz gibi çok keyfiyyatlı bir nefti, çok yüngül bir nefti, kükürt seviyesi aşağı olan bir nefti ve bazarda yüksel bir kıymete satılır ve hiç de Azerbaycan nefti için müşteri kıtlığı yaşanmıyor. Ona göre Azerbaycan nefti kimi keyfiyyatlı bir nefti Star'a verilmesinin çok iqtisadi bir mənası yok. Ve bunu eləməməklə Sokar iki cəbhədə kazanır. Birinci, Star öz dizaynına, öz layihəsinə uygun olan neftleri daha ucuz qiymətlə bazardan alabilir. Sokar isə Azerbaycan neftini daha bahalı qiymətə, bu neftə uygun olan zavodlara, yəni texniki nöqtəyi nəzərdən çox büyük, güclü infrastruktura sahip olmayan zavodlara sataraq daha çox kazanç elde edebilir. Yani biz tabii ki Azerbaycan neftini emal edə bilərik Star'da, ama bunun çok böyle iqtisadi məntiqi olmaz. Anar mənim, teşekkür ederim. Neft qara qızıldı ve Türkiye'deki qızılın belə yüksək əyarlı işine göre sizə minnətdarlığımı bildirirəm. Mən teşekkür ederim. Çok sağ olun. Neft əhəmiyyəti bir strateji həm də məhsuldur və bu məhsuldan Azərbaycan illərdir faydalanır, faydalı şəkildə istifadə edir. Bugün Azərbaycanın Türkiyədəki starı parıldayır, gələcəkdə isə bu star daha parlaq işıq saçacaq, şübhə etmirik. Hələlik.